Rusiya Federasiyası sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri avqustun 3-ü səhər saatlarında Laçın rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun bölmələrinin mövqeylərini intensiv atəşə tutub. Müdafiə Nazirliyinin yaydığı məlumata görə nəticədə müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Kazımov Anar Rüstəm oğlu aldığı güllə yarasından şəhid olub. Hərbi ekspert Ədalət Verdiyev fakta münasibət bildirərkən deyib ki, atəş açılan düşmən mövqeylərinin külü havaya sorulmalı, şəhidlərimizin qisası 10 qat alınmalıdır. Atəş açılan düşmən ərazisində bayrağımız qaldırılmalıdır. Qarabağın rusların nəzarətində olan ərazilərindən erməni silahları tam çıxarılana və Zəngəzur dəhlizi açılana qədər Laçın dəhlizi də Azərbaycanın nəzarətində qismən qapalı qalmalıdır.